Belə iş tutsam, məni ölüncə bağışlamazlar. Bəs mən səni bağışlayaram. Thank you.
Kaş sizin oğlunuzun nə maşını olaydı, nə magnitofonu. Amma biləydi ki, atası namuslu adamdır. Dərslərin başlanmasına biraz qalmış, məktəbin qabağına o qədər maşın yığılır ki, deyirsən bura məktəb yox, nazirlikdir. Amma baxırsan ki, maşından düşənlər uşağım uşaqdır. Bu uşaqlar tənəffüslərdə bir-birlərinə valideynlərinin xaricdən gətirdiyi şeylərdən, avtomobildən, bağdan, magnitofondan söhbət açırlar. Sonra da uşaq evə gəlib soruşur. Ata, bəs bu şeylərdən bizim niyə?